Qısaca tərif etsək, Qurban bayramında qurbanı kəsmək əqli cəhətdən sağlam, yetkinlik yaşına çatmış, səfərdə olmayan, azad və nisab miqdarı maddi imkana sahib hər bir müsəlman üçün vacibdir. Gəlin bunları açıqlayaq. Müsəlman olmaq. Qurban iman əhlinə ibadətdir, qeyri-müsəlmanlara vacib deyildir. İkinci olaraq, əqli cəhətdən sağlam olmaq və yetkinlik yaşına çatmaq. Əqli cəhətdən sağlam olmaq və yetkinlik yaşına çatmaq qurban kəsmək üçün şərtdir. Həddi buluğa, yəni yetkinlik yaşına çatmış olmaq qurbanın vacib olması üçün şərtdir. Uşaqlar təxminən 13-15 yaşlarına gəldikdə yetkinlik yaşlarına çatmış sayılırlar. Həddi buluğa çatan, amma ağıl nemətindən məhrum olanlara isə qurban kəsmək vacib deyildir. Dördüncü şərtimiz azad olmaq. Azadlıqdan məhrum olan əsir, məhkum, məhbus və ya kölələrə qurban kəsmək vacib deyildir. Beşinci, səfərdə olmamaq. Yenimizə görə səfərdə sayılan, yəni səfəri sayılan, yəni yolculuq əsnasında olan şəxsin qurban kəsməsi ilə mükəlləfiyyəti yoxdur. Lakin bunun da yanaşı tək başına yaxud da səfərdə olmayan şəxslərlə birlikdə şərikli olub qurban kəsə bilər. Səfər imkanı və şərtlərin olduqca asanlaşması baxımından rəsmi bayram tətillərini fürsət bilib, ya xaricə, ya da ölkə daxili gəzintiyə çıxan, yay tətilinə gedən şəxslərin vəziyyəti biraz da fərqlidir. Belə yolçular qurban kəsməmək icazəsindən yararlanmaq yerinə yaxşı olar ki, ya getdikləri yerdə və yaxud da əvvəlcədən vəkalət verdikləri şəxslərə qurban kəsdirsinlər. Altıncı şərtimiz nisab miqdarı maddi imkana sahib olmaq. Yenimizə görə nisab miqdarı var-dövlətə sahib olan şəxsə qurban kəsmək vacibdir. Zəngin olmağın ölçüsü isə zəkatda və fitrə sədəqəsi üçün nəzərdə tutulan varlıq meyarıdır ki, buna da nisab miqdarı mala sahib olmaq deyilir. Borc və zəruri ehtiyacları çıxmaqla ən azı 20 miskal, yəni 80 qram qızıla və yaxud da bunun dəyərində sərvətə, mala mülkə, pula sahib olanlar varlı sayılırlar. 7-ci əyyam-ı nahr, yəni adlanan, yəni qurban kəsilməsi vacib olan günlərdə, yəni qurbanın kəsilə biləcəyi günlərdə qurbanlıq heyvanın itməsi, onun tələf olması mükəlləfiyyəti ortadan qaldırmır. Qurban kəsməklə mükəlləf olan şəxs aldığı qurbanlıq heyvanı itər və yaxud da tələf olarsa, maddi imkanı yerində olan insanlar yeni qurbanlıq alması gərəkir. Ancaq maddi imkanları əl verməyən şəxslər yeni qurban almasına ehtiyac yoxdur.